salam dostlar. Mən Nərmin Kərimbəyə və hamı kimi yəni karantin dövründə evdə qalıram və hamıya evdə qalmağı tövsiyə edirəm. Əlbəttə ki, bu vaxt biz bu günlərdə yəni bizim daha çox vaxtımız var uşaqlarla nəyləsə məşğul olaq və övladlarımıza daha çox diqqət ayıraq. Məsəl üçün mənim qızım rəsmi çox sevir. O rəsm etmək istəyəndə çox vaxtı məsəl üçün hansı bir heyvanın rəsmini etmək istəyirsə, internetdə nümunələr tapılır və orada göstərilir videolar var ki, məsəl üçün hansı bir heyvanı, hansı bir quşu necə çəkmək lazımdır. O quşları çox sevir deyə xüsusilə bu gün də bir neçə quş çəkib. Məncə biz biraz idman eləyək, nə biləcəksən? Ha? Əla. İdmançı bala. Biraz başımızdan başlayaq. Gündəlik fəaliyyətlərimizdə bu cür tədbirlər var və 10 dəfə dedim elə eləmədi, çünki sizinlə ünsiyyət qurmaq istədi. Bu qədər dostlar, siz də övladlarınıza diqqət ayırın və başqa fərqli, maraqlı, səmərəli fəaliyyətlər də alın.